qabaq, yəni şalvarın arxasında bulaşmalı. Ha, şalvar. Ha, bu da şalvar. Şalvar düz var. Bura Mehman, sən necə saxladılar, arda saxladılar? Ümumiyyətlə, mən neçə idi? Targovda, Fəvrələn meydanın arxı küçəsində tutublar. Bunu da özünü tutublar. Nəyə görə saxladılar səni? Heç bir səbəb olmadan tutanda vəhşicəsinə tutdular. Başa düşdüm ki, nəsə pis şeylə başlayacaq. Maşına bilən kimi, maşında neçə idi? 1-2, 3, 5 polis. Vurma, yəni bildiyiniz vəhşicəsinə 4-də. Başıma şey, başqanı da başıma keçmişlər. Döyə-döyə birinci izi azdırmağa aparmışdı. Son tapşırıb, rahatçada işləmiş, tapşırıb görürlər ki, aparın şeyə, lökübələndə dəhərdəsi atar. Ondan sonra tez başqanın başıma keçiriblər ki, mən yolu görmüyorum ki, arada aparırlar. Apardılar düzənliyə, tapşırıb verdi ki, polisin maşını da ışığını söndürün. Maşından atıqla çörən, başqa iki nəfər də ardı səfərdə olunub. Başladılar döyməyədir işlə. Dördülər, bildirdilər ki, niyə gecə vaxtı bizi avar eləmişlər, imkan vermişlər evdə yaxdaq. Mən də söhbət bilmirdim nədən baş verdi, çünki səbəbsiz tutublar. Mənə də səbəb gətirdilər ki, niyə tutublar. Döyə-döyə deyirdilər ki, təşkilatçısan, başqa təşkilatçılar hanım. Mən ümumiyyətcə çağ çıxmırdı, bu nədən danışdı. Deyirəm, maysa qardaşlar, nədən danışdı, mən haradan çıxmışam, evə gedirdim, sən kimsən, nəsəsən. Elə, heç gördüm ki, döyə-döyə gedir, onsuz da xeyir yoxdur. Səbəbi də demir. Və sorun şöyə, bir dənə deyirik ki, o plakatlar aradadır. Daxil işlər nazirinin qarşısında plakat açmışdım, təşkilatçı sənsən, gecə miting təyin edəmsən. Mənim də heç nə, yəni, axşam miting təyin edilmək, yəni, mənim adından belə bir şey olmuyub da. Bəli, mən plakat açmışam, daxil işlər nazirinin qarşısında. Dünən həbs olunmuş reper Pərviz Quluzadə, pastor adı ilə tanınan, onun azadlığını tələb eləmişəm. Vəssalandı, yəni sivil şəkildə. O da baş verib 18.00 radələndə. Elə gördülər, yəni dönmək cəhənnəm artıq belə deyətdim, kişiyə yaraşmaya hərəkətlər eləməyə başladılar. Deyədim ki, da eləyin, nə siz eləyin. Prosto 6 nəfər döyürdü. Adamın biraz o pis təsir edildi ki, heç olmasa bunu bir-bir elə ki, cəhənnəmdə onsuz da döyüləcəm deyə. Elə döydülər, sonra apardılar, dedilər, palçığın içində salın bunu. Sonra dedilər, kimsə tapşırıq verdi. Və bu bütün prosesi onu çəkirdilər telefona. Telefonu çəkirdilər, bilmək, kimə göstərəcəklər bunlar. Niyə onu çəkirdilər? Yəni, alçaldıcı hərəkətlər eləmək, cəhd eləmək istəyirdilər. Və dedim, məndə belə, yəni, komplekslərim yoxdur, dubinkadır, nə istəyən elədir, yəni. Dedilər ki, bu, axırıncı, dedilər ki, sənə bir də şəhərin mərkəzində görsək, daha da, dubinkadan daha da yoğun şeylər sənə təşkil edərik. Dedim, okey, yəni, bu da problem deyil, biz artıq öyrəşmişik onsuzda. Həbs olunan adam, dövrə adam. Yəni, bu cür şeylər olmaz və maraqlı məqam, mən onu da düşünürdüm ki, ola bilsin ki, bunu sırf seçki qabağı bu baş verib. Yəni, ola bilsin ki, bu bir həm də təzikdir ki, mən öz bu seçki kampaniyamı dayandırıram. Çünki
bələdiyyə seçkilər ərəfəsində seçki kampaniyamdan bunların saxtakarlığını və digər biyavırçı üzlərini açıb ortaya qoydum deyə düşürəm ki, o da ola bilər ki, bir mesajdır, yəni dayandırmaq lazımdır. Lakin konkret olaraq heç bir səbəb deyilmir. Döyürdülər, nalayıq hərəkətlər edirlər. Rəssalam. Sonra atıblar, telefonun kodunu istəyirdilər. Dedim, mən kod zat bilmirəm. Vur öldür də, təhəcə, belə döyürməkdən sonra vurub öldürsə sondan daha yaxşıdır. Telefonu dağıtdılar, maşına mindilər, yan getdilər. Orada düzənliyi, yan bilmədim. Sonra dostum artıq yazdı ki, mən bilməm haradayım. Yolu uzaqdır, yəni səhralıqdır. Özümdə güc toparlayıb yol tərəfə getdim. Orada sadəcə maşın yox idi. Maşınlar gəlib keçən maşınlar var idi. Əl saxlayırdım. Tez ki, diqqət yetirəm. Bəziləri çəkinirdi elə bilirdi kimsə küçək uşağıdır. Onları da qınamıram. Ona görə yaxşı telefon var idi. Bu dostlarımı bildirdim, gəldilər. İndi bədənində hansı xəsarətlər var? Mənim bütün təpi izləri qalıb. Yəni, o elə idi ki, birinci düşündüyüm ki, arası əsir düşmüşəm. Yer uzadıqlar yer üstündə, biri başıma üstündə çıxıb, biri, yəni altı nəfər üstündə idi, bildiyiniz bir üstündə bir vururdu. Yəni tapışıq gəldi ki, bu mələdin orada. Mələdin, elə idi mələdilər, yəni buradan səslənirəm ki, yəni onlar həqiqətən də mənim mələdiblər. Amma, yəni, bu cür davranış, mən yenə düşünürəm ki, mənim gələcək fəaliyyətim üçün mani ola bilməzdir. Çünki mənə səbəbsiz yerə saxlayıblar. Bəli, mən hansısa cinayət törətsəydim, hansısa haqsızlıq, ya qanunsuz hərəkət edəsəydim, heç mən deyərdim ki, cinayət törədənlə belə rəftar eləmirəm. Amma yəni mənim də maraqlısı odur ki, dostlarımdan maraqlandım. Həmin fəvvarələ meydanında məndən başqa iş kimi tutmuyublar. O da maraqlıdır, maraqlı məqam oldu ki, orada gənc fəallar var idi. Fəallar var idi, amma məhz mənə tutublar. Halbuki mən oradan təsadüfi keçirdim. Yəni, orada sosial şəbəkələrdə bir-iki saat uzaq indim, ya bilmirdim nə baş verir. Təsadüfi oradan keçirdim. Belə dedilər ki, budur, tutava getdik. Tutulma vaxtında, yəni ki, uzun vaxtlar da o kadrları çəkib. Köynəyin cırılıb. Çünki bunu başıma keçmişdilər, amma əsasən təpi izləri qalıb məncə. Dönüşsən, bu hamısı Lökbatanın düzənliyin izləridir. Köynəyi də göstər. Əsasən, yəni o təpiklə bunu maşında gedəndə başıma keçdilər ki, mən görməyəm hara gedirəm. Bu qədərdir. Yəni, hələ də bilinmir ki, nə səbəb. Sadəcə soruşurlar, təşkilatçısan, bu belə deyər, qışqırdılar ki, təşkilatçısan, sənsən bunu eləyən gecə vaxtı polislər imkə vermişsən yatın. Mən də başa düşmürəm. Çünki bilsəydim, heç olması nədənsə ipucu olsaydı, bilsək mi nəyə görə. Mən ona görə məcbur oldum, sakit dayandım. Heç orada müqavimət də görsəkəm, dönmüş idi. Yəni, döyəcəksizsə, mən burada sizə desəm ki, dönməyin, siz onsuz da əmr olsun, yəni sizə deyib, sizə dəsə duyun, döyəcəklər. Onun görə, taruzu heç də, prost bir dənə deyilmiş ki, bir-bir döyür ki, heç olsa, yəni, ağrılar az hiss edin. Bu qədər. Bir polisi mən şəxsən tanıyırdım, çünki etiraz aksiyalarının mitinglərini onlara rastlaşmışıq. Digərlərini, o sonradan gələni də tanımadım, çünki yüzünü görməmişdim. Su atıblar və salam, yəni mən də çıxdım yola, dostlarım gəlib götürdüm. İndi xəstəxanaya gəlmişsən? İndi gəlmiş xəstəxanaya, çünki ayaq tərəfdə, bel tərəfdə, bir də boyun tərəfdə təpiyin izləri, yəni o təpiyin izləri o şeydə ağrılar qalır. Düşünürəm ki, bunu mütləq həkimə göstərməliyik və nəticəni götürməliyik ki, sabah nəsə ciddi problem sağlamlığında çıxsa,
bilək ki, bunun nə səbəbidir. Belə. Məsələn, bağlı şikayət eləyəcəksən? Əlbəttə şikayət eləyəcəm. Ya, o vaxtda döyül, söyül, alçaldıqlar. Yəni, başqa adamın desən indi ayıb verir, deməsən də adam belə qalışır. Yanına layiq kişiyə yaraşan hərəkətlər eləmirlər də. Əlbəttə ki, bu hamısı yaxşı ki, jurnalistlər çəkiblər, necə həbs olmağım. Yəni, heç bir səbəb yox idi, mənim həbsi üçün heç bir səbəb yox idi. Bir deyərlər ki, nəsə eləyib, hansısa hərəkət eləyib onu tutmuşuq. Burada amma sadəcə mən elə gedirdim, dostlarım da təsdiq eləyə bilər, jurnalistlər də oradaydı. Elə bir də görürəm ki, papağım bir yana uçdu. Bir qaldırdılar maşını. Yəni, mən o tutmaqlarından bildim ki, yəni bu dəfə, nətər deyim də, belə... belə normal davranır. Nəyi çəkirsiniz? Xəstəni çəkir. Hə, nə olub ona? Xanımlar və bəylər, səndə formasiya var. Başın qovuq üçün, hə? Yox. Xanım nə deyir? Kimə müşkilət var, dövdür? Bədən. Kim bədənin? Əl çubarın ağır, əl çubarın. Nə olub sənə? Alın, buna çəkilişə parmaq olmaz. Var məsələ? Hmm.
Özünü necə hiss edirsən indi? Normal. Ev mənə gözləyirlər, yoxlar. Polislərin hamısı çox... Yox, apartlar deyirlər, plakatı, o təşkilatçılar kimdir, o birçilər aradır. Mən demək ki, bu yox, birçilər kimdir, o gecə 12-də neyləmiş. Tamam, onlar idi orada, səhər görmək idi, çoğunluqdur polislər. Yanmışlar, bir saatdə orada idilər, səhər görmək kimi çoğunluqlar hamısı. Ah, həyəcim, mən evdə çox oradan bir... Nəsi var idi? Onları çəkin ki, sabahçı şeyin birbaşa apardılar oraya. Ölmeye yapalım istediler. Dediler apalım. Apalım şeye. Karadağ polis idaresine. Sonra orada yine sen cevher. Yolda fikirler öyle işte. Demirler yapalım. Bunlar diğer yani sual verdi. Tabi avubistler hanı şey kim? Ben de çünkü biri var biləsən ne görürsün? Diyorsan şey bir insaf eləmiş. Abi burada diyor ki diyor ki harada plakat harada gizletmişsən. Neçədə növbət aksiya neçədədir? Mən növbətsiz nədən daşısınız? Siz kim deyəm, bəş mənə tutmamışsınız, başqa adam tutmaq istəyirdiniz. Ay, oxu, mehman, sən bizə şey gəlmə. Sən bizə nağıl danışma, tapırat, ha? Uy. Sən niyə ümumiyyətlə Qaradağ aparmaq istəyirlər? Yəni, demədilər, o ərazi ümumiyyətlə sabahıyla nəzimiyə baxır. Sən niyə hansı şey yapma, burada bir söhbət hökum, mehmanı tutduğunuz yaxşıca döyünün, nəzişliyinin atın şeydə, şəhərdən, kənardan qoy şey olsun. Soyuqdur sənə? Ha? Soyuqdur sənə? Soyuqda qalıb da yandı. Çığlığın ortasında qalıb. Bak, elə atdılar. Biz gedəndə vəfşə əsirəm. Biz maşınlarda əsirəm. Atdılar, getdilər. Saat deyir, deyir, deyir şalvanı çıxardın, deyir, bunu burası sizə anlı getmir ki. Gedir. Gedir. Ədim, elə də deyir, tarif keçir. Yolay kimi tezləşdirdi, yəni, nə ilə bunu?
Yəcən məsləhətləşirlər də, müayinə edə bilirsiniz. Gəlsin rəngi, nə edirəm? Gəlsin, baxsın, nə edirəm? Adam yanları olur üçün, o evə gəlirəm mən, təsadüf oradan keçirəm. Sizi gördüm də, deyim, nəyə düşürəşdir? Tamamıyla təsadüf olsun oradaydı, heç kəsini. 200 nəfərə yığılmış da şəhərin ortasında 1 saat gözlədik. Deyirəm, maşallah, mindirəndə, deyirəm, mənə xəbərim yoxdur, deyirəm, tabağını niyə özünlə aparsan? Kütlənləyəm, mən deyirəm, ağız kütlə, arxaya da baxmıyım. Deyirəm, gizlə sağlaşma, deyirəm, ehləyəm, deyirəm, kütlənlə özünü danıza aparsan. Gələ bilərsən. Hə? Yedə bilirsən. Hə, Alo. Salam, Rafi, deyəmə. Rafi, sizin gedirin, bu. Yetişdirin, nə sözsüz? Bir anda 5 dəqiqə danışarsınız. Cəhət çağır kızları da.